Hazırda torpaqlarımızın işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə Azərbaycan ordusunun əskərləri inamla mübarizə aparır, düşmənə sarsıdıcı zərbələr indirərək onları öz silah sursatını qoyaraq qaçmağa məcbur edir. Torpaqlarımızın bir qismini işğaldan azad edən ordumuzun silah sursatla yanaşı, ərzaq və geyim təminatı da yüksək səviyyədədir. Qış mövsümünün gəlişi ilə əlaqədar ön cəbhədə döyüşən şəxsi heyətin isti geyimlə təmin olunması diqqətdə saxlanılır. Bugün Ermənistan silahlı qüvvələrindən fərqli olaraq Azərbaycan ordusunun hərbi qulluqçuları qızğın döyüşün getməsinə baxmayaraq təminat baxımından heç bir çətinliklə üzləşmir. Dövlətin və xalqın qayğısını öz üzərində hiss edərək daha da ruhlanan əskərlərimiz hər gün daha bir yeni tarix yazmaqda davam edir. Ölkəmizdə dövlət, xalq, ordu birliyinin möhkəm təməlləri bugün torpaqlarımızın işğaldan azad olunmasına, ərazi bütövlüyümüzün təmin edilməsinə əlverişli imkan yaradan əsas amillərdən ən birincisidir.